Azərbaycanın iş adamları tanıyıram ki, bax bu gün belə əllərində çox belə geniş imkanlar var ki, Azərbaycanda gəlib 2000, 3000 nizalodlar, fabriklər aça bilərlər. Amma imkan vermirlər. Qoymurlar. Olmaz. Biz qanun, qanun qəbul elədik. Hı -hı. Xarici investisiyanın qorunması haqqında qanun. Əslində bu qanun var idi. 90-cı illərdən var idi. Başqa cür yüre edilmirdi. İndi biz yenidən qəbul elədik və çağırırıq. Çağırmaq üçün gərək birinci növbədə Bu gələn adam bilməlidir ki, bunun lehinə haqqını qoruyacaq məhkəmə qərarı var. Bəli. Yoxsa kim gələr? Bəli. Birinci məhkəmə qərarına inandırmasan ki, bu obyektiv qərardır. Bunun üçün nəyəmək lazımdır? Bunun üçün hakimə biz bizdə demə maaşlar belədir. Hakimin maaşı Ali Məhkəmənsədri, çünki Milli Məclisin sədri maaşından asılıdır. Yəni o Bəli. nə miqdardadırsa, bu da o miqdarda olmalıdır. Aşağıya da yərə gözü beləcək. Hakimə haqq lazım orda. Məhkəməni ayırmaq lazımdır. Hakimə 10000 min manat minimum Bəli. maaş vermək lazımdır. Və sonra rüşvət alarsa yaxasından yapışmaq üçün sən niyə rüşvətə gərsən? Onda cəmiyyətin qarşısına çıxıb ifşa eləmək lazımdır. Artıq hakim biləndən sonraki bunun asılacağı yoxdur. Və heç bir qurumdan, ancaq qanunundan və vicdanından asılıdır. O qərarlarını normal verəcəkdi. Ona görə də məhkəməni ayırıb ayrıca buna Ayrıca buna maaş vermək lazımdır. Dolanışığını təmin eləyə biləcək, ailəsinin yaşamasını təmin eləyə biləcək maaş versən, elə bir hakim olmaq özü bir şərəfdir da. Bəli. Hər adam taley gətirib hakim olmur ki. Hakim olmaq bir Allahın lütfüdür da. Sənə sənə imkan veriblər ki, o Allahın ədalətinin insan ədaləti formasında sən tətbiq eləyəsən. Bundan böyük şərəf varmı? Doğru. Amma o təqlanışığı verməsən, O 3000 maaşla, 4000 maaşla onun gözü başqa yerdə qalacaq.